Böyük adamlar çox ehtiyatlı idilər və bugün də böyüklər çox ehtiyatlıdırlar. Nəfsdən ehtiyatlıdırlar. Çox diqqətlidirlər, əsir olmasınlar. O bizi ki, özümüzü azad bıraxmışıq. Özümüzdən xəbərimiz yoxdur. Bu nə təhlükəli və nə namərd düşməndir ki, övliyalar ondan çəkinir. Ki, əsir düşməyim, onun əlinə düşməyim. İnanmaq lazımdır buna, inanmaq. İman gətirmək lazımdır. Kaş bir dəfə gözümüz açılardı, öz nəfsimizi özümüzə göstərərdilər kənardan. İyrənərdi ondan, onun pis qoxusundan, iyrən surətindən. Kaş bir dəfə bəsirət gözümüz açıla, bir anlıq. Onu bir dəfə kənardan müşahidə edilir, onun necə qorxunc və iyrənc olduğunu ki, ondan düşünək ki, qaçmağına dəyər, hətta üstünə qaçmağına dəyər. Onu zərbə vurub, neçə başlı əcdahadır o. Onun bir başını kəsirsən, deyərsən, canım qutardı, yox, bir başqa başı çıxır ortaya. Bir ömür başını kəsirsən, axırda İmam Sadiq ə.səlam buyurur ki, dillə bu mübarizə haçan bitir. İmam Sadiq ə.səlamdan soruşdular. Buyurdu ki, o gün ki, cənnətə ayağı qoydun, qədəmi qoydun. Cənnətə daxil olan günə qədər davam edir. Cənnətə daxil olan günə qədər. Özüvə qarşı getmə. İndi kimsə günahla mübarizə aparır. Övliyaların da öz dərəcəsində öz mübarizəsi var. Onlar günahdan keçib. Amma yenə də hansısa mərhələdə mübarizələri var. Söhbət günahla mübarizədən getmir. Deyəsiniz ki, elə ömrünün axırına zaman günahla mübarizə aparmalıyam. Xeyr, insan bir ömür günahla mübarizə aparmamalıdır. Günah bir mərhələdir ki, tez keçib getməlidir. Amma nəfslə mübarizə davam edir. İnsan böyüdükcə də özünə uyğun istəkləri var ki, onlarla gərək mübarizə aparsın. Bir an gərək qəflət eləməyəsən. Bir an göz qırpımı qəflət elədin, o sənə hücum eləyir. Gərək həmişə şübhələnəsən. Bir pis adamla qonşu olarsan, bir ya dost deyəndə tanış olarsan, bir xeyir söz də deyəndə deyəsən, yox, bu nəsə bir mənfəəti var, bu xeyirə bir söz deməz. Və belə bir şeydir nəfs. Belə bir şeydir nəfs. Ayətullah Behçət, rəhmətullah əleyh. Ondan soruşdular ki, suizənin əlacı nədir? Suizən bədgüman deməkdir. Suizən belə məna eləmək olar ki, insanlardan şübhələnmək. Suizən budur. Yəni ki, bu deyəsən buna görə eləyib filan şey. Bu filan, yəni şübhələnəsən, pis nisbət verəsən birinə. Məsələn, deyib birini görürsən, fəsad yerindən çıxır, fəsad mərkəzindən, günah yerindən. Hədislərdə var, məsələn, 70 dənə xeyir yerə yoz, bədgüman aparma, suizən halında olma. Deyirən ki, inşallah belədir, inşallah elədir, inşallah, inşallahla, hətta biraz avam kimi görünsən, deyib yoxdur, burada avam görsən, məydən qorxma. Sən bir adamın əməlini xeyirə yoz. Qorxma ki, sən avamlıq məsələsi deyil. Sən insanın əməlini xeyirə yoz, bu sənin özünün təmizliyin əlamətidir. Az qalıb ki, 100%-ə yaxın bu günahı eləyib, sən xeyirə yoz onu. Ondan ziyan görməzsən. Deyirən ki, inşallah belə deyil. Mənim nəyimə lazımdır. İnşallah ki, başqa bir niyyətə dedi. İnşallah başqa bir şeyə. Kim ki, bir adamdan pis fikrə düşür, şübhələnir, ona deyirlər suizən. Gəlib soruşdular Ayətullah Behçətdən ki, biz suizənlə qapılırıq cəmaat barədə. Necə azad olaq? Doğrudan da necə gözəl cavab verdi. Suizənin əlacı nədir? Buyurdu ki, özüvə qarşı suizəndə olmaq. İstəyirsən başqalarına bədgüman aparmayasan, özünə layiq cavab verdi. Özüvə bədgüman ol, başın özüvə qarışsın. Hər kim ki, nəfsindən bədgümandır, suizən eləyir, özüvə qarşı. Kim ki, suizəndədir, başqalarına qarşı suizəndə olmaz heç zaman. Kim ki, nəfsi ilə məşğuldur. Kim ki, öz nəfsinin sözlərini təftiş eləsin, desin, yox, sənin xeyir niyyətin olmayacaq, sən məni... Bu hədislərdən əsasən danışıram, valla, inanın mənə, şübhəyə düşməyin ki, bu yəqin özündən danışır. Hamısının hədisləri var. Mömin gecə gündüz özünə bədgümandır. Mömin gecə gündüz niyə belə elədin, niyə belə eləmədin. Hey, nəfsindən şübhəlidir, özündən şübhəlidir, nəfsindən şübhəlidir. O adamlar ki, cəmaatın əməllərinə çox baxır, bilirsiniz niyə görür? Baxırsın, gözlərini başlı başına bıraxıblar. Özüm elə xəstəyəm ki, əlacım yoxdur, ondan bundan şübhələnirəm.
Tuba limen şeğalehu aybuhu an uyubin nas. Buyurur ki, xoş o kəsin alına ki, öz eyiblərinə məşğul olmaq, onu başqalarının eyiblərinə məşğul olmaqdan uzaqlaşdırır. Başı o qədər özünə qarışıqdı ki, heç başını qaldırıb cəmatın eybini görməyə halı yoxdur, fürsəti yoxdur. Adam var, amma özünü ki bıraxdı, özü ilə məşğul olmadı, onda hamının eybi onun gözünün qabağındadır. O da belə, bu da elə, o da elə. Yük yığır, odun yığır çiyinlə. Cəmatın sözünü danışa danışa, cəmatın eybini müzakirə eləyə eləyə. Mən ona görə təsadüfən demədim, Ramazan ayının birinci günündən qərar verin, gec də olsa indi də qərar verin ki, mən bu ayın sonuna cəmatın sözünü danışmayacağım. Hətta şübhəli sözünü danışmayacağım. Hətta qeybət hesab eləmədiyim sözünü danışmayacağım. Çünki sözün içindən söz çıxır, cəmatın eyblərini müzakirə eləyir o adamlar ki, öz eyblərindən qafildilər. Cəmatın eybinlə məşğul olma, öz eybinlə məşğul ol, Allah sənə elə kəramət versin ki, hamının eybini sənə tanıttırsın, heç sən onu istəməyəsən. Belə ariflər olub, Ayətullah Haqşinasdan mən oxumuşdum. Deyir ki, gözümün önündən çəkildi pərdələr, o cəmat görsən onu bunu təftiş eləyir, mən heç istəmirdim. Gözümün önündən pərdələr çəkildi, hamının eybəcər daxili surətini ya yaxşı, ya mənfi, ya müsbət görürdüm. Deyir, çox narahat olurdum. Məsələn, evimdə oturub süfrəmdə çörək yiyə bilmirdim. Qonaq gəlir, hamını görürəm də eybləri mənə aşkar oldu. Xeyli israr eləyir Allahdan, istəyir ki, Allah onu ondan alsın. Bir var ki, maraqlanasan, bir də var Allah deyir ki, bütün hamının eybindən, nöqsanından, fəzilətindən səni xəbərdar eləyərəm, sən özün imtina eləməyə başlayırsan ki, istəmirəm bunu. İnsan özü ilə məşğul olsa, belə bir yerlərə gedib çata bilər. Birinci addım nədir? Birinci addım budur ki, sözümü ikinci addımı da toxunub sözümü yekunlaşdıracağım. Birinci addım budur ki, biləsən ki, sən təhlükəli bir düşmənlə yaşayırsan. Özdə belə deyir ki, qonşu olsun, köçüb gedib canı qutarasan. İçindədir, hara getsin, sənlə gedir. Dəhşət bundadır. İçindədir, hara getsin, hara köçsün, sənlə köçür, gedir. Birinci bunu inanasan, inandırasan özü. Bu vacib məsələdir. Qəlbən buna inanasan. Qəlbən buna iman gətirəsən. İkinci addım nədir? Bugün ona toxunuq. İkinci addım elə ki bildin nəfs düşməndir, nəfs çirkindir. Qərara gələsən, əzm qərara gələsən ki, ondan dava eləyəcəm, mübarizə aparacam. Bu qərarın özü də bir işdir. Qərardayam, bu qərardayam ki, insanların bir qismi qərarda deyil. Belə bir məqsədi yoxdur, nəfslə mübarizə aparacaq. Var burada belə adamlar, yəqin ki var. Heç belə qərarı zadı yoxdur ki, nəfslə mübarizə aparacaq. Belə bir qərarda deyil. Biləndən sonra ki, düşməndir, ikinci addım nədir? Qərara gələsən ki, mən bu düşmənlə mübarizə aparacaq. Mən bu düşmənlə mübarizə deyəm. Qərarım budur, birdən əlimdən çıxdı, gəldi, qaçdı, mənə gəldi, zərbə vurdu, o heç, onda bağışlanmaq istəyirəm, Allah da bağışlayar. Amma qərarım ona zərbə indirməkdir. Hədislərdə var ki, mümin qərarlıdır nəfsi ilə mübarizə aparsın, hərdən nəfs onun əlindən çıxır, onu yerə yıxır, onda Allah bağışlayır. Çünki qərarlıdır, gör qərarlı olmaq nə qədər mühüm məsələdir ki, o varsa Allah deyir, mən günahları rahat bağışlayaram. Eybi yoxdur, büdriyarsan, yıxılarsan, o səni yıxar. Qərarın varsa, qərar nə qədər vacib məsələdir ki, onunla mübarizə əzmindəsənsə, qərarlısansa, Allah deyir, hərdən qəflətdə olacaqsan, səni o yıxacaq, mən əlindən tutacam, eybi yoxdur. 100 dənə günahı bağışlayayım, tək ki qərarlı ol. 100 dənə deyirəm, cürət yaratmasın sizdə. Amma hər halda belədir, qayda belədir. Qayda belədir ki, sən onu vurmaq əzmində ol, nəfsi əzmək əzmində ol, nəfslə mübarizə əzmində ol, amma hərdən qəflətdə olarsan, fikrin yayınar, o sənə hücum eləyər, səni yıxar, Allah deyir, mən onda rahat bağışlayaram səni. Tək ki, sən əzmində ol. Bacarmayan yerləri ilə bağışlayın. Kim deyir ki, bugündən bir gün içində hamı məsum olsun? Amma əzm, iradə lazımdır, qərar lazımdır, qərarlaşaq. Amma bir adam qərarlı deyilsə, onun savabının da bir dəyəri yoxdur. Qərarlı adamın günahını tez bağışlayır.
Mübarizə haqda qərar verməyən adamın savabının da bir qiyməti yoxdur. Savabı da nəfsinin əlində oyuncağa çevrilir. Bax, görün qərarla qərarsızlığın nə qədər fərqi var. Bir adam qərarlıdır ki, nəfsimlə mübarizə aparacağım, hərdən nəfs əlindən çıxır, buna həmlə eləyir, bunu yerə yıxır, Allah dərhal bağışlayır. Bir adam qərarlı deyil nəfsinə mübarizə aparmağa, namaz qılır, namazı da bir yerə çatmır. Oruç tutur, orucu da bir yerə çatmır. Heç bir əməlinin bir faydası yoxdur. Allah inayətini çəkir. Lütfünü çəkir. Bir Allahın rəhmi, bir də var inayəti. Allahın rəhmi hamıya aiddir. Amma Allahın inayəti var, hamımıza individual məsələdir. Onu kəsir, haçan kəsir? O vaxt ki, nəfsdən qafil olduq. Şeyx Rəcəbəli Xəyyat deyir ki, bir gecə ibadətdə gördüm ki, yox, Allah nəzərini çəkib. Oyunda onlar hiss edir, bəzi insanlar var. Görürüm ki, nəzərini çəkib, hiss edirəm ki, yox, nəsə, ibadətimin nuraniyyəti yoxdur, nuraniliyi yoxdur. Deyir, çox narahat oldum, çox zəhmət çəkdim, axır mənə aydınlaşdırdılar ki, başa saldılar. Allahla belə münasibətdə olanlar da var, başa saldılar deyir məni. Güdünən axşam övladı öpəndə Allaha görə yox, öz nəfsinin keyfinə görə öpdün. O da onun məqamıdır. Biz indiyəcə nə qədər övladımızı öpmüşük, bir dəfə Allaha görə öpmüşük. Yadıma gəlmir mənim. Amma bircə dəfə, ümumiyyətlə Allaha görə övladı öpmək nə deməkdir? Biz heç başa düşmürük o nə deməkdir. Yetər yəni, övladımı öpürəm qurbətənlə Allah, belə olur. Biz başa düşmürük o nədir? Başa düşmürük. Amma deyir, bir an nəfsim bu məsələyə müdaxilə elə. Gör, necə hər an onunla mübarizədədir ki, diqqətlidir də, gör. Bir an hardansa yol tapıb buna. Orada Allah deməndə o qədər krantı bağlayarlar, həmin o inayətimi, lütfimi səninlə əsirgədim. O da hiss edir ki, yox, mən əvvəlki adam deyiləm, nəsə olub. İnsanın hörməti Allah yanında nədədir? Bax bunda. İnnə əkrəməkum indəllah ətqakum. Hörmətdə bax, məhlədə görsən, deyilə filan kəs hörmətli oğlandı. Ümumiyyətlə, insanların hörməti, xüsusən cavanlıqda nə ilə ölçülür? Şücayəti ilə. Şücayəti ilə. Bir məhlədə bir insan hörmətlidir ki, məsələn, şücayəti var, kiminsə cavabın verə bilir, kiminsə qabağında əylmir, kiçilmir. Buna bu adamların hörməti olur. Allah yanında hörmətli kimdir? Həmin bu nəfslə döyüş meydanında onun qabağında kiçilməyən, qaçmayan oğlanlar, kişilər, o insanlar. Orada da hörmət meyarı ilə təxminən buna oxşayır ki, o adam ki, nəfsin qabağında zəlildir, o Allahın yanında nə hörmət ola bilər? Nə hörmətə layiqdir ümumiyyətlə? Hörmətli kişilər o kişilərdir ki, bu meydanda nəfsin qabağından qaçmır. Ona hücum eləyir, onu yıxır. Bax, əsl hörmət bundadır Allah qatında. Sözümü yekunlaşdırıram. Nəfslə mübarizə əzmində olun. Bu qərarda olun. Ondan sonra görün günahlarımızla necə mehriban davranır Allah. Ümumiyyətlə, istiğfarın fəlsəfəsi elə budur. İstiğfar, tövbə. İstiğfarın təməli budur ki, mən nəfslə mübarizə aparıram. İstiğfarın təməli budur.